31 iyul tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinə Xətay, Səbay, Nizami, Nərmanov rayonları, Sumqayıt və Gəncə şəhərləri arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyət göstəricilərinin orta sütka qatlı norma daxilində olmuşdur. Lakin günün bəzi saatlarında Gəncə şəhərində qaz qarışıqlarının azot 4 oksidin qatlığı normadan 1,2 dəfə yüksək qeydə alınmışdır. 1 avqust tarixində səhər saatları üçün Bakı və Gəncə şəhərlərində yerləşən avtomatik stansiyalardan əldə olmuş məlumatlara əsasən təyin olunan hava keyfiyyət göstəricilərinin konsentrasiyası norma daxilindədir. Meteoroloji şərait əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.